Mən getmədim, mənim belimin təmiz sümüyünü, irini çəkdilər, qanımı çəkdilər. Məni bir günə qoydular, bir gün. Dedim, orada sudan yanına maaş su verin. Dedi ki, bir maaş ver, gedim sana su gətirib içdirim. Kanal 13-ün WhatsApp nömrəsində Bərdə şəhəri, Kətəlparaq kəndinin sakini Əminə Məmmədova və onun yaxınları tərəfindən şikayət daxil olub. Uzun müddətdir yataq xəstəsi olan Əminə Məmmədova bir neçə dəfə həkimlərə müraciət etsə də, həkimlər tərəfindən laqeyd münasibət görüb. Belə ki, Bakıda yerləşən Mirqasımov adına Respublika Kliniki xəstəxanasına gətirilən Əminə Məmmədovanın vəziyyəti xəstəxanada daha da pisləşib. Şikayətçinin dediyinə görə həkimlər ona heç bir qayğı göstərməyib. Hətta suyu belə ona pulla satırlarmış. Ana, benim xəstəyəm belə, ayaq üstə dura bilmirəm. Qırçalarım, qollarım, ayaqlarım hamısı tutulubdur. Nurun ağrıqına zarıma köməkliyə eləsinlər. Ayaq üstə durum. Mən də balalarımın yanında ayaq üstə durum, hərlərim balalara baxım eləyim. Sən də mən danışıq. Bizim valla qaşqınlığımız evin bu olmamağı heç gözümüzə görünmür. Bax, bunun bu mitildə yatmağı heç yadımızdan çıxmır. Özdə belə çətin vəziyyətdədir. Ayaq üstə dura bilmir, yeriyə bilmir. Qalmışıq, bax, belə mat-mətdədir. Əmi, neçə nəfər var işləyən sizdə? Bəli. Neçə nəfər işləyir sizdə? Ancaq pensiyaya baxırım. Pensiyaya baxır. Və kənd üzrə nümayəndəsi, bələdiyyəsi, işıq pulu da alırlar sizdə. Niyə? Yanvar ayında 90 manat alıb, fevrala da 80 manat çıxardım. Fevrala da 80 manat işıq pulu verirsiniz. Uşaqlarınız dərsə gedir? Dərsə gedirlər, valla qız gedə bilmir də, ancaq ona müqayyət olur. Onun yox, heç biri getmir. Qulluğundadır. Heç biri getmir. Yox, yox, mənə dədimə gəlişim, heç biri getmir. Sizə baxırlar da uşaqlar. Bəs harasa müraciət eləmişsiniz, deyimsiniz? Valla, bir belə, valla, hər yerə tüm Bakıdan bəri, hər yerə getmişim. Həkimlər heç biri onus başımı tutmur da, deyim. Xəstəliyini tapa bilmirik, deyir, sən nədir, deyir. Məvəq, deyir. Qalmışam elə beləcə, Allahı çağıram, deyim, Allah. Göydə Allahı yerdə cəmatı, deyim, Allah, mənə köməkli yerin. Mən ayaq üstə durum, balalarının üstünə durum, ayaq üstə. Və xala, uşağınız dərsə getmir, təhsildən yayınır. Bununla bağlı iş, kənd icra nümayəndəsi ya kimsə nəsə deyibmi? Yox, yox, heç bir heç bir nə deyibir. Bunu apardılar 20 yanvar Respublika Bansiyasına. 10 gün qaldı orada. 10 gündə Bansiya olmadı. Buna nabarot bu qaldı soyuqda, baxan olmadı. Orada yanına adam buraxmayıblar. 10 gün içində təmiz ağırlaşdı, gətdilər, turladılar bir də bura. Mənim oraya etməyim, mən getmədim, mənim belimin təmiz sümüyünü, irini çəkdilər, qanımı çəkdilər. Məni bir günə qoydular, bir gün. Dedim, orada sudan yanına maaş su verin. Dedim ki, bir maaş ver, gedim sana su gətirib içdirim. Dedim, az nə olar? Ay, məsələn, belə orlamda, deyə bir madını ver, onda su başlasın. Hansı xəstəxanadan dedilər onu sizə? Bakının bir mənası kəndində seyirdir, madını yadına çarptı. O, Respublika Bansiyasında olub, Respublika xəstəxanada, 20 siyan vardı Respublika xəstəxanasında, elə mi? Həm qaz pulu ödəyirsiniz, kommunal ödəyirsiniz. Bəli. Qaz pulu ödəyirsiniz. Qazınız yoxdur. Qaz yoxdur. Bəs qaz yoxdur, amma işığı alır. İşıqlandı, işığa da pul ödəyirsiniz, elə mi? Orada deyilənə görə mən idarədə olam, evim yox, işim yox, məndən də pul alırlar. Hətta sizdən də pul alırlar. Bir otaqda neçə nəfər yaşayırsınız? 5 nəfər isə. Bir otaqda 5 nəfər yaşayırsınız.